Bizdə bütün suallara cavab var. Ən çətin suallara da. Mikrofon qarşısında Vəkillər Kollegiyasının üzvü hüquqşünas Rövşən Mərəmski. Boşanma zamanı nələr bölünə bilməz? Bildiyiniz kimi, ailə və mülki qanunvericiliyə əsasən, nikah müddətində ər-arvadın əldə etdikləri əmlak onların ümumi birgə mülkiyyəti sayılır. Həm mülkü, həm də ailə məcəlləsində qeyd edilir ki, nikaha girənədək ər-arvaddan hər birinə mənsub olmuş əmlak, ha belə onlardan birinin nikah dövründə hədiyyə kimi və ya vərəsəlik qaydasında aldığı əmlak onun öz mülkiyyətidir. Yəni, bu əmlak bölünə bilməz. Daş, qaş və qızıl və digər qızıl zinət əşyaları istisna olmaqla, fərdi istifadədə olan əmlak, yəni paltar, ayaqqabı, mobil telefon, bahalı kosmetika, saat və ilaxır, nikah dövründə ərlə arvadın ümumi vəsait hesabına əldə edilmiş olsa da, ondan istifadə etmiş arvadın ərin mülkiyyəti sayılır. Yəni, bu əmlaklar bölünmür. Bu yerdə qeyd etməliyəm ki, ər arvaddan hər birinin əmlakı o halda onların birgə mülkiyyəti sayıla bilər ki, yəni gələcəkdə bölünə bilər ki, nikah dövründə ərlə arvadın ümumi əmlakı və ya ərin arvadın şəxsi əmlakı hesabına həmin əmlakın dəyəri əhəmiyyətli dərəcədə artıran vəsait qoyulduğu müəyyənləşdirilsin. Məsələn, ərin nikahdan öncə mənzili olmuşdur, o bölünmür məntiqlə, lakin arvad öz mənzilini satıb, bu mənzili əsaslı təmir etmişdi. Bütün vəsaitini ora yönəltmişdi. O halda məhkəmə qaydasında bu əmlak onların ümumi birgə mülkiyyəti sayılacaqdır. 90 FM.